Rusiya yaxın şərqə yol açır iki səbəbdən. Birinci səbəb budur ki, İran ətrafında həlqə daralır. Nə qədər sakitlik görünsə də, elə son ay ərzində biz iki dəfə İranın nüvə obyektlərinə naməlum mənbədən hücum haqqında məlumatlar aldı. Rusiya İranla həmişə çox spesifik münasibətlərə malik olub tarix boyu. Mən bu münasibətlərə sevimli düşmənçilik deyirəm. Amma təbii ki, maraqların üst-üstə düşdüyü məqamlar olduqca çoxdur. Və İrana Rusiya, İran bu mərhələdə lazım oldu. Çünki Rusiya yaxın şərqə çıxmalıdır. Pandemiya, bunun arxasınca gələn iqtisadi böhran və hələ gələcək dalğa. Bilinmir pandemiyanın dalğası, iqtisadi böhranın və yaxud hər ikisi. Rusiyanın iqtisadiyyatını yaxın 10-15 ildə neftdən və qazdan tam asılı vəziyyətə qoyur. Rusiya həmin o neft, əsas neft ixracatçıları, neft hasilatçıları olan bölgədə mütləq təmsil olunmalıdır. Rusiya bugün yaxın şərqdə təmsil olunmaq lazımdır. Rusiya məhz bu səbəbdən Suriyadadır, amma Rusiyanın yaxın şərqdə daha geniş təmsil olunması üçün logistika lazımdır iş növbədə. Dəniz yolu və ya hava yolundan logistika ordunun təhciz olunması üçün ən uğurlu yol deyil. Yol da təəssüf ki, bizim ərazimizdən keçir. Tək bizim yol. Yəni, gəlir o Dağıstandan, Gürcüstan, Ermənistan, Azərbaycan və Rusiya həmin o zamanında yaratmış olduğu, sonradan dondurduğu, nəzarətdə saxladığı, bölgəyə təsir üçün istifadə elədiyi köhnə sınanmış konfliktləri işə salır. Rusiyanın yaratmış olduğu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ermənilər özləri etiraf elədilər ki, Azərbaycanın orada dostları daha çox imiş, nəinki Ermənistanın. Bilirsiniz niyə? Çox sadə səbəbdən. Ən azı Belarus və Qazaxıstan bilir ki, bugün Azərbaycana qarşı atılan addımları Rusiya sabah onlara qarşı atacaqdır. Bax, biz indi bu müttəfiq düşərgəsini genişləndirməliyik. Bizim başlıca müttəfiqimiz Türkiyədir. Burada ikinci alternativ yoxdur. İstər siyasi, istər iqtisadi, istər hərbi cəhətdən. Bizdə deyirlər, indi belə o bir türkofoblar var. Başlayırlar ki, yo, Türkiyə gəlsə böyük savaş başlayar, neyini? Bəyəm Rusiyanın bizə qarşı apardığı 200 ildir böyük savaş deyil. Mən əsla Türkiyə-Azərbaycan hərbi əməkdaşlığı, siyasi əməkdaşlığı dedikdə sentimental hisslərə söykənmirəm. Burada sırf geosiyasətdir. Azərbaycan Türkiyə Orta Asiya çıxmaq üçün önəmlidir. Və salam, ortada müştərək maraqlar var. Biz kiçik dövlətik, çox pis qonşularımız var, təəssüf ki. Olduqca pis qonşularımız var. Və ona görə bizim müttəfiqə ehtiyacımız var. Amerika Birləşmiş Ştatları boyda nəhəng dövlətin müttəfiqə ehtiyacları var. Ehtiyacı var. Bugün bilirsiniz, Avropa müttəfiqlərini itirdiyinə görə hamı Trump'ı ittiham eləyir. Yəni, kiçik bir Azərbaycana müttəfiq lazım deyilmi? Əlbəttə lazımdır. Lazımdır. Və bu müttəfiq qonşuluqda olmalıdır. Burada söhbət təkcə dediyim kimi həmin o bir millət, iki dövlət, bunlar belə də sentimental məsələlərdir. Yəni, nə qədər realdır hərbi olaraq Türkiyənin Azərbaycana kömək eləməsi? Mən düşünürəm ki, realdır. Söhbəti, yəni Qars müqaviləsində... Qars müqaviləsinin bitməsi haqqında ermənilərin artıq bir ildən artıqdır apardığı təbliğat təsadüfi deyil. Qars müqaviləsinin heç bir müddəti yoxdur, amma ermənilər artıq o təbliğat aparırlar. Mən düşünürəm ki, Rusiyanın razılığından aparırlar. Çünki Azərbaycanı tam təcrid eləməyin yollarından biri Naxçıvanı işğal eləməkdir, Naxçıvanı ələ keçirməkdir və ona görə də bu təbliğat işə salınıb, bunu əsaslandırmaq üçün dünya ictimai